Salam, hər vaxtınız xeyir bir daha. Deməli, bugün sizə texnoloji yeniliklərin hansı sıralama ilə gedəcəyini az bir şey informasiya vermək istəyirəm. Ondan da əlavə, bugün sizin həyatınızı rahatlaşdıracaq bir növ bu kabel yığınından, kabel toplantısından biraz canınızı rahatlaşdıracaq bir texnologiyanı təqdim eləmək istəyirəm. Bu təbii ki bunun köhnədən təbii ki var idi. Bunlar Amazon Fire Stick 2015-2016-cı illərdə normalı var idi. İndi Fire Stick 2 və ən son çıxan Fire Stick 3-cü versiyalar generasiyaları çıxıb. Onlar vasitəsilə bu gördüyünüz HDMI kabel artıq heç bir işimizə yaramayacaq. Çünki Wi-Fi üzərindən bu alətlə birbaşa notebookdan, kompüterlərinizdən televizora görüntü ötürə bilərsiniz və yüksək keyfiyyətli görüntülər. Bu demək olar ki, artıq heç bir şeydir. Heç bir işimizə yaramır. Keçək əyəni şəkildə göstərişinə. Bunun vasitəsilə siz bir neçə funksiyalı, məsələn, deyək ki, Netflix izləyə bilərsiniz və notebookunuzdakı, kompüterinizdakı görüntüləri birbaşa televizora, böyük ekrana göndərə bilərsiniz və keyfiyyətli görünüm əldə edə bilərsiniz. Mənim əlimdəki indi hal-hazırda Fire Stick 2-ci generasiyadır. Bu da pis deyil. Full HD funksiyalı bir alətdir. Demək olar ki, bunda təzə funksiya nədir? Bunda da mikrofon vasitəsilə Alexa üzərindən, Alexa proqramı üzərindən siz filmləri axtara bilərsiniz, musiqiləri axtara bilərsiniz və ondan sonra birbaşa istədiyiniz funksiyaları səs vasitəsində yerinə yetirə bilərsiniz. Çünki bu pultun özündə mikrofon yerləşdirilib. Ən əsas məsələ, mən bugünkü videomuzda sizə Amazon TV Fire Stick vasitəsindən notebooklarınızı, istər Windows, istər Apple notebookunuzu necə televizora bağlayacağınızı, evinizdəki televizorunuzu bağlayacağınızı göstərəcəyəm. Deməli, bunun üçün təbii ki, mənim bu dəqiqə hal-hazırda yanımda iki notebook var. Biri Windows sistemli Lenovo, digəri isə MacBook Air-dir. Bu Windows sistemli Lenovo və MacBook Air-lərin ora necə bağlanacağını qısa əyani bir göstəriş verəcəm sizə. Windows sistemləri əgər notebookunuzda sizin notebookun proqramı softu düzgün installasiya olunub, düzgün yüklənibsə, ondan sonra driverlər və bütün proqram təminatı düzgün təşkil olunubsa, bunda heç bir problem yoxdur. Əsas məsələ budur. Demək, gördüyünüz kimi yuxarıda, indi mənim alman dilində yazılıb, amma mən sizi tərcümə edəcəm. Ana səhifə, canlı, mənim videoları, film, seriallar, applicationlar və ən sonunda gördüyünüz kimi qurğular, yəni Einstein'ın, Rusçada nastroykadır. Orada gedirik üçüncü funksiyaya, səs və ekran bölümünə. Səs və ekran bölümündə bir knopka basmayından siz display duplicien və display duplicien funksiyasında notebookunuzda Windows düyməsi və P funksiyasını basdığınız zaman mid ən axırıncı funksiya çıxır. Təbii ki, bu sizin köhnə televizorlarınıza və ya köhnə notebooklarınıza, kompüterlarınıza çıxmaya bilər. O deməkdir ki, sizin sistem artıq onu dəstəkləmir. Əgər bu axırıncı funksiya çıxırsa, bunun üzərindən basıb, Amazonda da monitor cütləşməsi, monitorların birləşməsini funksiyasını aktiv etdiyinizdə görəcəksiniz ki, bura artıq Amazonun işarəsi gəldi və diqqətlə baxsanız artıq bizim notebookunuzdakı görüntü monitorda görünür. Burada istədiyiniz əməliyyatı yerinə yetirdiyindən sonra artıq o böyük ekranda da ona baxa bilərsiniz. Hətta filmləri belə izləyə bilərsiniz. Ev kinolarını, ev kino sistemində də bu funksiyanı yerinə yetirə bilərsiniz. YouTube-a baxa bilərsiniz və ilaxı və s. Ancaq MacBook Apple sistemlərində bu biraz başqa funksiyalı olur. Çünki bu
məsələ bu yerdədir ki, Apple bütün sistemini özü öz kontrol altında saxlamaq üçün hər şeydən bir proqram təminatı tələb edir. Məsələn, Amazonda diqqət eləsəniz, məsələn, biz indi buradan bir çıxış eləsək, ekrandan çıxış eləyib, əgər Apple-la bağlanmaq istəsək, ilk öncə Apple'da görürsünüz, AirPlay sistemi üzərindən bu vurğu işləyir. AirPlay qulusu üzərindən işləyəndə artıq sizə burada diqqətlə baxsanız, burada AirPlay OPNP application lazım olacaq. Bunu mütləq yükləməyiniz lazımdır. Onda Amazon kontanız, Amazon accountunuz olmalıdır. Amazon accountunuzu Fire Stick installasiyasından sonra, yerinə yetirəndən sonra o sizə icazə verir onu yükləməyə. Məncə bu pulludur. 2 euro 16 qəpikdir. Ancaq bir dəfəlik o pulu ödəməkdə yəqin ki elə bir çətin olmaz. Onu yüklədikdən sonra siz görəcəksiniz ki, sizin notebookunuzda burada belə bir işarə, yəni AirPlay işarəsi aktiv oldu. Aktiv olduqdan sonra üzərindən belə bir sadəcə incə baxış, sizin görürsünüz görüntü həmin dəqiqə çox asan bir şəkildə ekrana göründü. Yəni böyük televizor ekranında və burada da iki yəni ekranlar dupl ekran yəni həm notebookunuzda həm orada. Və burada da istədiyiniz əməliyyatı yerinə yetirə bilərsiniz. Amazon Fire TV Stick bunun 4K versiyalı, yəni 3-cü generasiyası haqqında informasiyanı mən növbəti sayımızda sizə göstərəcəyəm. Bugünlük bu qədər. İnformasiya almaq istəyirsinizsə, təbii ki, bizim kanalımıza yaza bilərsiniz. Xahiş edirəm, əgər istəyən varsa, kanalımıza abunə olun və zəng işarəsini basın ki, növbəti verdiyimiz texnoloji inkişaflar haqqında informasiyalardan xəbərdar olasınız. Sağ olun, təşəkkürlər.